Tarixi yaddaşımızı tezeləmək üçün tez-tez tarixin səhifələrini vərəqləməli oluruq. Dünənimizi dərk eləyək. Bugünümüz haqqında təsəvvür oyadaq. Gələcəyimizi düzgün müəyyənləşdirək deyə. Ötən əsr ən qanlı fəlakətlərin, faciələrin, əzab işgəncələrin, həm də hünər, qəhrəmanlıq və rəşadət dolu hadisələrin şahidi olduq. Milli məfkurəmizin inkişafına təkan vermiş 20 yanvar hadisəsi idi. Bu tarix Azərbaycan tarixində təkcə faciə deyil. Azərbaycanın istiqlal yolunun ilk zirvəsi, milli məfkurəmizin azadlıq istəyinin oyanış günüdür. Uzun illər Sovet İmperiyasının əsarətində yaşayan xalqın azadlıq səsini ucaltdığı, öz suverenliyi uğrunda cəsarət nümayiş etdirdiyi şərəfli bir tarixdir. ...1990-cı il, yanvar ayın 19-undan 20-sinə keçən gecə, Bakıya yeridilən Sovet qoşun hissələri küçələrə çıxıb öz etirazlarını bildirən dinç əhalini ağır texnika və müxtəlif tipli silahlardan atəşə tutdu. Həmin gecə Bakıda Sovet əskərləri tərəfindən 121 insan qətlə yetirilmiş və 700-dən artıq vətəndaş yaralanmış və xəsarət almışdı. Ümumilikdə, həmin dövrdə 147 nəfər şəhidliyi zirvəsinə yüksəlmiş, 700-dən çox yaralının 25-i qadın, 20-si uşaq olmuşdu. Bu faciənin qurbanları arasında 5 alim də vardı. 20 yanvar müsibətini, faciəsini görən biz şahidlər heç zaman o vahiməli günlərin ağrı acısını, dəhşətini yaddan çıxara bilməz. Bugün haqqında söhbət açmaq istədiyim kimya elmləri doktoru Svetlana Məmmədova 20 yanvar vahiməsinin həm şahidi, həm də şəhidi olub. Bu xanımı mən 1980-ci ildən tanıyırdım. Mən özüm kimya fənnini çox sevən, kimya elminə çox maraq olan bir adam olmuşam. Ona görə də bu sahədə çalışan alimlərə həmişə maraq göstərirdim. Yadımda 81-ci ildə biz 8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə işlədiyim qəzetdə bir səhifə hazırladıq. Adın şərəflidir, sənin ey qadın. Onda mən Svetlana xanımla görüşdüm. Çox mülayim, çox sadə, çox təvəzzükar, çox bilikli, məlumatlı, həm də müdürüş bir xanım idi. Onun dediyi bir cümlə indiyə kimi mənimlə yol gəlir. Deyirdi, hansı peşədə, hansı vəzifədə, hansı sənətdə çalışmağından asılı olmayaraq, insan öz vəzifəsinə, öz işinə məsuliyyətlə yanaşmalı, ona qətiyyətlə əməl etməlidir. O gün yanvarın 24-ü idi. 20 yanvar qırğını insanları elə sarsıtmışdı ki, iş haqqında düşünən belə yox idi. Sumqayıtda yerləşən Elmi Tədqiqat İnstitutunun əməkdaşı olan Svetlana Məmmədova həmkar yoldaşları ilə zəngləşib görüşdülər ki, Sumqayıta, iş yerinə gedib, kollektivdən xəbər tutsunlar. Uzun illərin həmdəmi olan bu həmkar dostlar Bakıdan Sumqayıta professor İbrahim İbrahimovun maşını ilə getməli oldular. Ceyranbatan gölünün qurtaracağında maşının mühəriki sönür. Elə güman eləyirlər ki, yanacaq qutarıb. Sovet ordusunun Azərbaycana yeridilən böyük kontingentinin tankı xüsusi amansızlıqla yolun kənarında nasazlığı səbəbiylə dayanan maşının üstündən keçərək hadisə yerindən uzaqlaşır. Həmin hadisədə 5 alimdən 3-ü şəhid olur. İkisi isə
çox ağır yaralanır. O vaxtı telefon yox, heç nə yox. Ancaq ki, o məşhur kəlam var, deyir, yerin də qulağı var. Təsəvvür edin ki, o Sumqayıt yolunda Ceyran Batanda hadisə baş verəndən haradasa bir 45 dəqiqə, yarım saat sonra mən xəbər tutdum. İnandırıcı deyil, dedim, adı yani bir qaza deyil. Dedim, indi gedərəm, bu dəqiqə gedərəm, indi gedərəm, bu dəqiqə gedərəm. Haradasa bir saat, yarım, iki saat çəkdi. İki saat çəkdi öz maşınımla, düz sürdüm ora. Həmən gəlib çatanda artıq mehdlər aparmışdılar, maşın yerində idi. Yanına da adam qoymurdular. Elə haradansa sivişib bir təhər çıxdım, girdim, elədim, baxdım. Maşın içinə baxdım. Dedilər ki, buradan göğə iki nəfər sağ çıxıb. Dedim, buradan iki nəfər heç sağ çıxa bilməz. O zaman maşın tamam əzilmişdi. Təxminən o günün iki saat, bir saat sonra bildim ki, içində alimlər olubmuş. Svetlana Məmmədova alim idi. Amma şəhid oldu. 20 yanvar şəhidi. Bugün biz onun ruhunu yad eləyirik. Biz əslində 20 yanvar şəhidlərini həmişə yad eləməliyik. Ona görə ki, 20 yanvar hadisələri azadlığa gedən, zəfərə gedən yolun başlanğıcı idi. Hər şey oradan başladı. Və 20 yanvar hadisələrində dünyasını dəyişən hər bir insan şəhiddir. Biz Svetlana xanımı və onun kimi 20 yanvar şəhidlərini niyə dönə-dönə həm də xatırlayırıq? Ona görə ki, 20 yanvar hadisələrində Sovet İmperiyası təkcə azərbaycanlılara qarşı haqsızlıq, terror, irtica həyata keçirməmişdi. Eyni zamanda insanlığa qarşı, mənəviyyata qarşı, yaşama qarşı bir hücum idi bu. Və əslində tarixdə olan bütün hadisələr yaşadılmalıdır, o cümlədən də 20 yanvar hadisəsi. Svetlana Məmmədovanın uşaqlığı İkinci Dünya müharibəsi illərinə düşüb. Həyatda aldığı amansız ilk zərbə atası Həmid kişinin qara kağızı olub. Ailədə 4 uşaq Rübabə ananın qayğı keşliyi sayəsində böyüyüb boya başa çatıb. Orta məktəbi Naxçıvanda bitirib, Bakıya gəlib. Azərbaycan Dövlət Neft Kimya İnstitutunun Kimya Texnologiya Fakültəsinə daxil olub. Ali məktəbi müvəffəqiyyətlə bitirib, təyinatını Sumqayıtdakı sintetik kauçuk zavoduna alıb. İşlədiyi müddətdə neçə-neçə səmərələşdirici təkliflərin müəllifi olub. Bir müddət sonra həyatını ömürlük elmə bağlamalı olub. Yusif Məmmədəliyev adına Neft-Kimya Prosesləri İnstitutunda həm işləyib, həm də aspirantura təhsil alıb. Hər gün, hər dəfə, hər bir işi görəndə, nəyisə olanda mən həmişə mamamı xatırlayıram. Gözəl xatirələrini. Biz 20 yanvarda yaşayırdıq. İndiki 20 yanvar o vaxt Şımahinka deyilən 16 mərtəbəli binada. Həmən günü biz qaynatam mənim rəhmətli gəldi. Dedi ki, nəsə burada aşağıda vəziyyət yaxşı deyil. Siz gedin Mamagilə. Onlar yaşayırdı. İndiki Köhnə Qaqarində, indi Xətaydə. Biz maşınla gəldik ora. Çıxanda da gördük ki, doğrudan da bütün o küçə insanlarla dolu. Bizi zəng elədilər bir qohum ki, evdə çalışın, işıq yandırmayın, pəncərələrdən çəkilin. Vəziyyət çox pisdir. Mamam pəncərə qabağında duranda, baxanda başladı ağlamağa ki, mən də dedim ki, niyə ağlayırsan? Yəni, atam yadıma düşdü. Yəni ki, indi orada olan ölənlər, yəni atasız qalan övladlar. Öz həyatım yadıma düşdü də. Svetlana Məmmədova bütün həyatını elmi tədqiqat işlərinə həsr etmişdi. Bu yolda neçə-neçə çətinliklər görmüş, onlara mərdliklə sinə gərmiş və elmin sirlərini dərindən öyrənərək mütəxəssis kimi qiymətləndirilmişdi. Tədqiqatçı alim Svetlana Məmmədovanın elmi təklifləri, məqalələri yalnız ölkəmizdə deyil, onun hüdudlarından çox-çox uzaqlarda da bugün Azərbaycan elminə şöhrət gətirir. 20 yanvar 1990-cı il. Bu tarix bizim həm hüzün, həm şərəf, həm kədər, eyni zamanda qürur günümüzdür. Bu elə bir tarixdir ki, zaman ötdükcə dəyəri daha da artır. Bu faciə həm də əliyalın insanların bir olub,
birlik olub silahlı düşmən önündə çəpərə, qalxana çevrildiyi qəhrəmanlıq dastanıdır. Adidən aliyə, uşaqdan böyüyə hər kəsin bir amalı vardı. Azadlıq, canımız, qanımız bahasına əldə etdiyimiz azadlıq. O günlər kişili qadınlı hər kəs kəfəni deyil, vətəni əyninə geyinib mübarizə aparırdı. Svetlana Məmmədova neçə-neçə şöhrətli alimlərlə çiyin-çiyinə işləmiş, onlardan dəyərli, qiymətli məsləhətlər almışdı. Elmi işini müvəffəqiyyətlə müdafiə edərək, kimya elmləri namizədi alimlik dərəcəsi adına layiq görülüb. Alimin namizədli disertasiyası elmi əhəmiyyətli, həm də çox böyük praktiki əhəmiyyətə malik olub. Görülən elmi işlərin nəticəsində böyük səmərələr əldə edilib. İstehsalatda özü sabitləşən termoişıq və oda davamlı qalay tərkibli sopolimerlər istehsal olunmaqla çox böyük səmərə verib. Hardan ağına gələrdi ki, o 20 yanvar gecəsinin dəhşətini görən Svetlana Məmmədova öz alim həmkarları ilə işə gedəndə zalim Sovet ordusunun tanklarına üzbəyüz gələcək. Üç alimlə birlikdə elə həmin dəqiqə şəhidlik zirvəsinə yüksələcəklər. İkisi isə sonra yaralanandan bir xeyli sonra həlak oldular. Svetlana Məmmədovadan danışanda mənim müəllimim yazıçı Əzə Cəfərzadəni xatırlayıram. Onun öz bayatlarını, öz ağlarını dilə gətirməyini, saçlarını yolub yerə qoymağını heç cür unuda bilmirəm. Bu, bütün 20 yanvar şəhidlərinə deyilən bir ağı idi. Keç karvan, keç üstümdən, mən arazam, keç üstümdən, bu dərdi mən əhmişəm, al dəryaz, biç üstümdən. Svetlana Məmmədova həmişə elmdə yeniliyə doğru can atırdı. Səmərəli elmi axtarışlar aparmaqla, elmin alətlərini istehsalatla da sıx əlaqələndirirdi. Alimin apardığı elmi tədqiqatlar onun monoqrafiyalarında, elmi məqalələrində geniş şərh olunmuşdu. Svetlana Məmmədovanın kimya elminə verdiyi töhfələri mütəxəssislər çox yüksək qiymətləndirmişlər. Bugün heç gedəsi deyildilər onlar. İbrahim mənim dedi, bizim qonşu idi. Mənə rast gəldi, dedi ki, Svetlana xanıma deyərsiz ki, sabah hazır olsun. Həmən alimləri, xüsusi avtobus gəlirdi. O 11-ci Qızılorduda yanıb gözləyirdi avtobuslar ki, alimlər gəlsinlər, oradan minib getsinlər. Benzin olmayanda deyir, ora gəlirdi. Benzin olanda həmən avtobus gəlirdi, Köhnə Akademiyanın qabağında dayanırdı. Bu avtobus gəlməyəndə İbrahim müəllim bunların hamısını yığırdı, aparır. Bu, o gün gedəsə döyüldülər. İbrahim müəllim hamısına zəng eləyibdir ki, yığışın sabah gedirik, həm partiya iclası olacaq. Yəqin partiya iclası bu etiraz edir. Və vurub getdilər. Elm fədaisi olan Svetlana Məmmədova 130 elmi məqalənin 44 ixtiranın müəllifi olub. Alimin rəhbərliyi altında 4 nəfər elmlər namizədi alimlik dərəcəsi adı almışdı. Svetlana Məmmədovanın rəhbərlik eləmiş olduğu müntəzəm quruluşlu polimer laboratoriyasında hidrotexniki qurğuların korroziya uğramasının qarşısını almaq üçün aparılan işlərin nəticələri hazırda istehsalatda tətbiq edilməklə çox böyük səmərə əldə edilir. Laboratoriyada alınan polimer birləşmələr həmçinin elektron sənayesində İşığa həssas rezistorların alınmasında istifadə olunur. Svetlana Məmmədova 50 yaşında Sovet İmperiyasının gülləsinə tuş gəldi və dünyasını dəyişdi. 50 yaş bir qadın üçün orta yaş hesab olunur. Amma bir alim üçün ən yaradıcılığının qaynar dövrü, elmi təfəkkürünün puxtələşdiyi dövr, məhsul verdiyi bir dövr hesab olunur. Bu baxımdan Svetlana Məmmədovanı biz 50 yaşında itirməklə çox böyük bir itki verdik. 120-dən çox beynəlxalq konfransda çıxış eləmişdi.
Azərbaycan adını təmsil eləmişdi. Eyni zamanda Svetlana Məmmədova 50 yaşına qədər artıq elmlər doktoru və professor olmuşdu. Yəni bu bir qadın üçün çox böyük bir zəhmət deməkdir. Bu bir qadın üçün çox böyük məsuliyyət deməkdir və ağır bir yük deməkdir. Bunları Svetlana xanım daşımışdı və çox təəssüf ki, necə Sovet İmperiyası Azərbaycanın çox dəyərlərini məhv eləmək istədi. Əlbəttə, onlar Svetlana xanımı və onun həmkarlarını öldürəndə heç bilmirdilər o maşının içərisində alimlər var. Amma olsun, o sadə vətəndaş da ola bilərdi. Biz yenə deyirik, o gün vətənə atılan güllələr, vətənə edilən hücumlar o insanların taliyinə tuş gəldi. Qanlı gün də olsa 20 yanvar, amma xalqımızın qəhrəmanlıq günüdür. Şəhidlər ölməz, həmişə ürəklərimizdə yaşayırlar. Bugünkü bizim Qarabağda olan şəhidlərimiz də Allah hamısına rəhmət eləsin, torpaqlarımızın qayıtması. Bunlar hamısı yəqin ki, mamamın da çox böyük sevinci olardı ki, o torpaqlar qayıdır. O günləri hayf ki, görə bilmədim. Amma özü də şəhid, bugünkü şəhidlərə də yəqin ki, indi orada dayaq durur. Bizim xalqımız çox qəhrəman bir xalqdır. Yəni, bu qədər şəhid olsa da, 20 yanvar olsun, olsun 90-cı illərin Qarabağ müharibəsi şəhidləri, bugünkü. Onlar hamısı onu göstərir. Xalq mərd xalqdır, öz torpaqları üstündə, yəni ki, canını, qanını keçməyə həmişə hazırdır. Qara və qanlı yanvar gecəsində təkcə yaşlılara, cavanlara deyil, həm də gələcəyimizə güllə atıldı. Uşaqlar, məktəblilər qətlə yetirildi. Düşmən düşünən beyinlərə, elmlə məşğul olan ziyalılarımıza belə rəhm etmədi. Svetlana Məmmədova kimi şəhid alimlərimiz də oldu. O Svetlana xanım ki, yüksək molekullu birləşmələr sahəsində yeni cığırlar açıb. Bu mövzuda doktorluq dissertasiyası müdafiə edən ilk qadın Azərbaycanlı alim kimi adını tarixə yazıb. İlin də, elmin də qəhrəmanına çevrilib Svetlana xanım. Yüksək molekullu birləşmələrin kimyası üzrə görkəmli alim olan Svetlana Məmmədova ölümündən 2 il əvvəl doktorluq işi müdafiə eləmişdi. Svetlana xanımdan doğmalarına bir qız övladı, 130-dan çox elmə əsər və unudulmaz xoş xatirələr yadigar qalmışdı. Bugün Svetlana Məmmədova haqqında danışanda bircə şeyi bilirəm. Ola bilər ki, onu tanıyanların yaddaşında bir 5-10 il qala bilərdi. Amma indi Svetlana Məmmədova bütün xalqın yadındadır. Bütün millətin xatirəsində əbədi yaşayır. Çünki o 24-cü yanvarda məhz işə gedərkən Sumqayıt-Bakı yolunda erməni pərəst qüvvələrin takları onu qətlə yetirdi. Ruhu şad olsun. Bugün Qarabağımız işğaldan azad edilib. Bugün bütöv Azərbaycan birlikdədir və biz Qərbi Azərbaycana yol üstəyik. Sən Naxçıvanda doğulmuşdun, Naxçıvanı çox sevirdin, amma əslin, köçün Qərbi Azərbaycana bağlı idi. Mən inanıram ki, o gün gələcək, mən sənin məzarın üstündə bu şad xəbəri söyləyəcəm. Qərbi Azərbaycana qayıtmışıq. 1990-cı ilin yanvar qırğını nə qədər